Narkotikdən, alkoqalizmdən, azart oyunlarından əziyyət çəkib, asıllıq yaşayan və bunun nəticəsində böyük faciələrlə qarşılaşan insanlar. Bu video sizin üçündür. Mən hal-hazırda Bakı şəhəri, Xəzər rayonu, Şüvalan qəsəbəsi Həyat naminə reabilitasiya mərkəzindəyim. Bəli, məhz sizlərin reabilitasiya ehtiyacı var, amma hara getmək lazımdır? Niyə məhz Həyat naminə reabilitasiya mərkəzini seçməlisiniz? Səbəblər böyükdür. Gördüyünüz ərazidə olan şərait çox mühüm və əhəmiyyətlidir. Burada 3 korpus var. Bu 3 korpusda 100-ə yaxın xəstənin müalicə ala bilmək imkanı var. Daha doğrusu, reabilitasiya keçib cəmiyyətə inteqrasiya olma imkanları var. Və burada ən mühüm məqamlardan birini sizin diqqətinizə çatdırmaq istəyirəm ki, bu reabilitasiyanı həyata keçirən insanlar zamanında narkotikdən və sadaladığım alkoqalizmdən və digər o məsləhət olunmayan o pis vərdişlərdən zərər çəkib, amma həyata yenidən qayıdan insanlardır. Və buranın psixoloqu Azərbaycanda yalnız buradadır ki, o zamanında bax, o pis vərdişlərdən əziyyət çəkib, amma sağalıb, asıllıq artıq yoxdur və o şəxs xaricdə təhsil alaraq mütəxəssis bir psixoloq kimi artıq burada fəaliyyət göstərir və insanların reabilitasiya keçib cəmiyyətə inteqrasiya olunmasına səbəb olan addımlar atır. Burada bir çox məqamlar var. Siz öz əzizlərinizi bu sahədə əziyyət çəkən, İdarə edə bilmədiyiniz insanları məhz bu reabilitasiya mərkəzinə gətirib nəticəsini görə bilərsiniz. Səbəblər böyükdür, çünki buranın 500-ə qədər sağalan xəstəsi var ki, artıq onlar həyata qayıdıblar, asıllıqdan tamam azad olublar və cəmiyyətə inteqrasiya olunublar. Qeyd elədiyim kimi 3 böyük korpus var. Futbol meydançası var, hovuzu var və burada istirahət edə bilmələri, həyatda əldə edə bilmədiklərini burada əldə edə bilmə imkanları var. Böyük məqamlardan biri də nədən ibarətdir? Burada 6 aylıq bir neçə şəxsin fərqli-fərqli, individual yararlana biləcəyi böyük bir proqramlar var. O proqramı həyata keçirən insanların özü də zamanında bu asıllıqlardan əziyyət çəkib, amma indi sağalıb və onların özünün də yaşadıqları və real olaraq həyata addım ata bilməkləri üçün yararlandığı proqramı artıq burada, bu reabilitasiya mərkəzində təmin edirlər və tətbiq edirlər. Nəticə isə böyükdür və uğurludur. Məhz bu reabilitasiya mərkəzini seçməklə Həyat naminə reabilitasiya mərkəzində siz müsbət nəticə əldə edərək cəmiyyətə inteqrasiya oluna bilərsiniz. Pis vərdişlərdən əl çəkin və mütləq olaraq Həyat naminə reabilitasiya mərkəzini seçin.